Mirzə Fətəli Axundzadə ömrümüz sözə, kitaba, düşüncəyə həsr etmiş bir qələm sahibidir. Millətin nicatı maarifdədir. Cəhalət qaranlıqdır, elm sən olun. Biz cəhalətə yox, elmi inanırıq. Mən də oxuyacağam. Gələcəyimizi elm üstündə quraq. Əlbəttə, oxuyan gənc, savadlı insan cəmiyyətinin gələcəyini qurur. Hər hansı qapını döydüm, məni rədd etdilər dərhal. Hər an mənzil etdimsə o mənzil oldu tezliklə. Paris'in ya da ki Mr. Jozan'ın başında saklasın. Dedi ki ben İngiltere'ler emin vereyim ki Paris kral etsinler. Altını üstüne sevişsinler ki Fəhri Şahbaz Bey hapise getirmek fikrinden düşsün. Yol Seyha! Yol Seyha! Bir zamanlar mən əlimə qələm götürəndə xalqımın oyanmasını istədim. Bugün gördüm ki, siz oxuyursunuz. Əgər bir şagird oxumağı seçirsə, gələcək doğru yoldadır. Mən bu səhnədən gedəcəm. Amma siz qalacaqsınız. Oxuyun, öyrənin. Çünki tarix qalanlıqdır. Oxu. Çünki gələcək bizimdir. Azərbaycan oxuyur, Azərbaycan işləyir. Mirzə Fətəli Axundzadə cəhalətə bütün əsərlərində yox deyib, elmə, işığa, özünü inkişafa səsləyib oxucularını. Mən inanıram ki, bizim balalarımız mütaliə etdikcə ancaq inkişaf edəcək, irəli gedəcək və olan bu istedadı daha da irəli aparacaq. Təşəkkür edirəm.